İran prezidenti, Xarici Naziri və digər dövlət başçıların, dövlət nümayəndələrinin içərisində olduğu və baş verən hadisə ilkin nəticələrdən qəza hadisəsi olduğu görünür. Yəni burada bir çox faktor var. Ərazinin dağlıq reliyefə malik olması, içərisində olduqları vertolyotun köhnə olması və texniki imkanlara, texniki baxımdan, yəni nasazlığın olması kimi məsələlər ilk ağla gələn versiyalardır. Yəni məsələni heç də komplo teoriyasına aparmadan da bunları demək olar. Lakin bununla əlavə təbii ki, məsələnin pərdə arxası məqamlarına da baxmaq olar. Yəni bunu İran daxili bir proses kimi qiymətləndirmək lazımdır. Məsələ ondan ibarətdir ki, Həsən Ruhani İran ali dini lideri Əli Xamaneyinin komandasındandı. Yəni onun hətta özündən sonra varis gördüyü şəxslərdən biri idi. Amma Ruhaninin belə deyək, istəməyən qüvvələr də çox idi. Xüsusən də Sepah daxilində və Xamneyi ətrafında bu posta yiyələnmək uğrunda mübarizə aparan şəxslər, belə desək, onu görmək istəmədilər. Çünki Ruhani hər nə qədər İran xarici siyasəti qonşu dövlətlərə qarşı bir qədər aqressiv tutum sərgiləsə də, Ruhani və onun komandasının sərgilədiyi mövqe daha pasiv bir siyasətdir. Yəni, hətta belə deyək, Sepahın uzun müddət təbliğatını aparıb, apardığı və İsraili buracıq dediyinə baxmayaraq ciddi bir şey olmadı. Yəni, bu belə göstərir ki, hazırki dini lider və onun komandasında olan dövlət aparatını təmsil olunan şəxslər Ruhani daxil olmaqla bəli, bir aqressiv tutum sərgiləyə bilirlər, amma bu müharibə etapına gətirib çıxarmır. Yəni, heç bir ölkə ilə müharibə aparmırlar. Yəni, bugün İrandakı dini və hərbi elita nümayəndələri daha fərqli bir şəxsi ali dini lider postunda görmək istəyirlər. Ona görə də Həsən Ruhaninin bu məsələdə posta gəlməsini istəmirdilər. Yəni, bu baxımdan biz hadisəni İran daxili bir hadisə kimi qiymətləndirə bilərik. Təbii ki, indi hadisədən sonra erməni mediasında məsələ fərqli cür yansıdılır. Hətta burada Azərbaycanla bağlı məsələyə fokuslanırlar. İsrailin bu məsələdə əlinin olduğu deyilir. Amma mən məsələni deyirəm, daha çox daxili siyasətlərə olaraq görürəm. Ümumiyyətcə, Azərbaycan-İran münasibətləri yəni, müstəqillik illərimizdən bugünə qədər bir neçə dəfə gərginləşibdir, tərəflər arasında müəyyən narazılıqlar olubdur və bir-birlərinə qarşı da bəyanatlar səsləndiriblər. Yəni, bu təbiidir əslində. Amma o demək deyil ki, ki ölkə müharibə etsin və yaxud da ki, bu tipli bir addımlar atsın. Yəni, bu çox absurd bir yanaşmadır. Bu iddiaları səsləndirənlər də ağıl məntiqlə bu yanaşmaya getmirlər. Azərbaycanın İrandan heç bir xüsusi ədavəti yoxdur. Hətta siyasi münasibətlərin pozulduğu zamanlar belə iqtisadi münasibətlərimiz davam edirdi. İki ölkə arasının ticari dövriyyəsi artaraq inkişaf edir. Bundan əlavə Azərbaycan İran vasitəsilə Naxçıvana gediş-gəliş təmin edibdi. Enerji layihələrimiz var iki ölkə arasında. Yəni bütün bunlar nəzərə alaraq deyə bilərik ki, bizim İranla xüsusi bir problemimiz olmayıbdı, yəni ola da bilməzdi. Hətta sonuncu görüş zamanı da İran və Azərbaycan liderlərinin dostluq və barış mesajları verməsi, münasibətlərin normallaşmasına dair belə deyək, mesajlar verməsi iki ölkə arasında münasibətlərin hansı həddə olduğunu göstərir. Yəni, artıq normallaşma etabına daxil olduğunu deməyə əsas verir. Bu baxımdan da erməni mediasının məsələni manipulyasiya etməsi. Aydın məsələdir ki, regionda siyasi konjunkturanı və təbii ki, reallıqları dəyişməyə hesablanmış bir addımdır. Azərbaycan prezidenti cənab İlham Əliyevin də X paylaşımı onu göstərir ki, bu məsələ Azərbaycanı da üzüb kədərləndirib və yaxından narahat edən məsələdir. İranla siyasi görüş fərqlərimizin olsa da, sabit bir İranın olması hər zaman bizim maraqlarımız çərçivəsindədir. Məhz buna görədir ki, nə mərhum prezident Heydər Əliyevin dövründə, nə də hazırki prezident İlham Əliyevin dövründə, 20 illik hakimiyyət dövründə belə deyək, İrana qarşı koalisiyalara Azərbaycan qoşulmayıb, sanksiyaların tərkib hissəsi olmayıbdır. Bu bir daha onu deməyə əsas verir ki, rəsmi Bakı ilə İran arasında münasibətlərin hansı həddə olmasına nasıl olmayaraq, Bakı nə ərazisini
İrana qarşı ediləcək hücumlarsın açar, nə də ki İrana qarşı hansısa bir neqativ addımda iştirak edəcəkdir. Ümumiyyətlə bu təkcə İranla bağlı deyil, Azərbaycan bütün qonşuları ilə bu cür münasibətdədir. Yəni bizim qonşularımıza qarşı heç bir ədavətimiz, heç bir ərazi iddiamız yoxdur. Müəyyən tarix torpaqlarında olması deməkdir ki, biz o ərazilərə haqq iddiası ilə sürürük. Bu baxımdan da bu hadisə həqiqətən də təəssüf vericidir. İndiki məqamda olması istənilməyəcək bir hadisədir. Bu hadisədən fərqli istiqamətlərə çəkilməyə çalışırlar, fərqli belə deyək, ssenarilər üzrə mesajlar verilir. Amma haqqı etmək lazımdır ki, məsələ İran daxili bir məsələdir və ilk belə deyək, görüntüdən də nəticə gəlmək olar ki, bədbəxt bir hadisədir. Yəni burada yenə deyirəm, texniki məsələlər də var, ərazinin dağlıq relyef məsələsi də var. Hətta məsələnin belə deyək də, yəni bu verə də bilərsiniz, verməyə də bilərsiniz. Yəni bir müddətdir günəşdə partlayışlar baş verir. Yəni bu özü belə adi elektronik cihazların sıradan çıxara biləcək kimi bir addımdır. Yəni baxımdan deyə bilərik ki, bir çox faktorlar var. Daha detallı qara qutunun açılmasını sonra bilinəcəkdir. Amma ümumi mənada bu məsələ bizi də dərindən kədərləndirir.